Müharibə olmasaydı hər şey yaxşı olardı, əlbəttə ki. Oturursan mı? Pazar olsun baba. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Kömək istəyirsən? Kömək? Hə. Bana kömək edirsin. Əlindən tutun. Əlimdən qudurmamışım, az əlimdən çıxdı. Əvvəl çadırdaydıq, Ərəb bir nömrəli çadırda. Ərəb çadırında da cəmaatın tələbatı çox idi. Orada seyir etdim, hamıya xidmət elədim. Mən xalqa xidmət eləyənəm. Yəni, gəlir, ay usta, mənə bir dirsək, ay usta, mənə bir durba, ay usta, mənim bu çaydanın burası qırılıb, ay usta, mənim bu vanliyim, bu lüləyi qırılıb. Onun hamısını remont edib, yola salam, gedir. Bu 8 rayonun bütün əhalisi gəlirdi Ağdamla alverini elib çıxıb gedirdi. Bu hamısı müharibənin, Qarabağ müharibəsinin təsiridir. Bu cəmaatın belə yaşayışı. Zavod yox, fabrik yox, kolxoz yox, savxoz yox. İndi cəmaat işsiz qalıbdır. Əl qoynunda cavan oğlanlar gedir, fəhlə işləyir. Heç o fəhləliyi də tapmır. Kimin sənəti varsa o sənətindən bir ata dolanır, yoxsa da fəhlədir ki, fəhlə. Sənətkar günortaya tanac qalır. Günortadan sonra, yəni 1 manatda olsa, 1 manat az eləmir, 4 dənə çörək eləyir. Axşama çörəyim var. Allah bu sənətə, bu zindana bərəkət versin. Müharibə olmasaydı, ermənilər bu hadisəni törətməsəydilər, qəşəng mənim həyətim vardı, əlavə uşağıma məhlə götürmüşdüm. İndi onlarda da ev tikdirərdim, qəşəng şərait yaradardım, bundan da yaxşı. İndi yenə buna da şükür. Tip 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 tip. Tip. Tip tip tip. Gözde bundan yıkılarsa peki her şey yemişim. Lobya, xiyar, badımcan, stot. Yüreğin ne istəyirsə. Ve qapıları deşmişəm, gələn özü yığacaq. 85-dən getmişəm yoldaşıma. 85-dən bu işlə məşğuluq. Qapı, pəncərə, ondan sonra pol patolog vurur, çardaq vururlar, oğlum da ustadır. Çətindir. İşləməkdən qolum görürsən. Neyə bilərsən ki, müharibə olandan sonra? Aclıq olur, qaça-qaç düşür, narahat olursan, evindən, eşiyindən olursan, hər şeydən olursan, hər şeydən. Əlin heç nəyə yetmir. Bir atışma olan kimi qorxuruq. Neçə ayda qaçıb getmişik? 2 aydır. Heç nə yox. Uşaq dolandırmaq lazımdır. Uşağa heç nə almırıq, sosial almır. Uşaq pulu yox. Ancaq elə dövlət işində işləyənimiz yox. Harada işləsin? Uşaq da, oğlum da 38 yaşı var. Burada nətər atışma başladısa, gecə saat 4-də qaçdıq. Qorxumuzdan. Dedik, saat dağıdacaqlar hər tərəfi. Neçəsi gəldi, deyib, belə sahələrə düşdü. Anla bəri döşədilər. İndi yoldaşım o uçan evləri remont eləyirlər, polun patoloğunu vururlar.
Atışmadan sonra heç nə yoxdur, heç kəs zakaz vermir, qorxur, deyir, eləyəcəyik, qoyub qaçacağıq, nə xeyri var ki? Müharibə olmasaydı hər şey yaxşı olardı, əlbəttə ki. Özümüzdən başqa bir 10 nəfər götürərdik, işimiz çox olardı, yaxşı dolanardıq, yaşayışımız da gözəl olardı, səssiz, küysüz. Uşaq yaxşı yaşayardı, uşaq qorxusundan qorxuram, sarılıq keçirə, həyəcan keçirə, hər şeydən. Darvaza bir neçə növdə olur. Hər cürə, nə bilim, kim nətər istəyir, o zaka dəmir darvaza olur. Məsəl üçün, nazik dəmirdən darvaza olur, böyük darvazalar olur. Kimi bəzəkli, kimi nəsə, kimin zövqü hansına düşür, o cür darvazalar tələb edir. Mən ordudan təxris olunandan sonra o vaxt mənim 24-25 yaşım var idi. 24-25 yaşımla əlaqədar mən baxdım ki, məktəb oxumaq, həm də bütün müəyyən çətinliklərə baxaraq məktəb oxuya bilmədim. Bu peşəni yiyələndim. Svaş qaynaqçı peşəsini. 2006-2007-ci ildə prezidentimizin fərmanı ilə bu düşərgə tikildi, Bənövşələr qəsəbəsi. Gəldik bura. Burada da az işləyirdim. Danimarka Qaçqınlar Şurası var idi. Onların köməyi ilə sexlər tikildi, avadanlıqlar alındı, bütün hamısı. Və ondan sonra başladım işləməyə. Hal-hazırda bizim seximizdə qaynaqçışı gedir, avtomobilin təmiri, rəklənməsi, atapleniya, montaj işləri, bəzi işlər görürük. Apreldən indiyə sərin iş görülürdü. 10 günə qədər heç elə iş gördürən də yox idi. Hətta mənim burada meyvə mağazinim var, gördünüz. Onu eyvazən bilir. Mən 4-5 gün daşmışam. Elə alver olmur. Bütün hamı hər bir tərəfdə, yəni gəlir, gelir, cəmaat belə. Prosto cəmaatın əli soyuyur, heç kim iş gördürmür. Artıq gördünüz də ayının 27-sində atdılar Ağdam rayonunda neçə dənə evlər Tərtərdə, Ağdamda, Ağcabədidə, Bəhəri qəsəbəsində neçə dənə evlər yaralandı. Ona görə cəmaat bilirsiniz çəkinir. Müharibə olmasaydı bu sənətlə çox gözəl işlər olardı, çox işlər görərdik. Bizim bunu böyüdərdik, bizim yanımızda hal-hazırda indi 2 nəfər işləyir, bəlkə 15 nəfər işləyərdi, 20 nəfər işsiz adam gəlib işləyib çörək pulu qazanardı. Bu dülgəri sənəti də bunu əmimdən yiyələnmişəm, əmim heykəltaraşdır. 2007-dən özüm tək işləyirəm. Pəncərə qapını özüm tək işləyirəm. Qorxulu sənətdir. Məsəl üçün, hər an bu göz qırpımında əli kəsə bilər. Mən əmlərimin ikisinin əlini stanok atıb, barmaqlarım çox döyüş bölgəsi olduğuna görə iş gücü biraz zəifdir. Biraz yox, daha doğrusu vahşi yoxdur. Qabaq məsələn kimsə deyir ki, mabili ev tikdirən vardı, məsələn gənc ailələr ev tikdirirdi, kimsə oğlunu evləndirib ayırırdı, ev tikdirirdi. İndi atışmaya görə heç kim ev tikdirmir. Məsəl üçün, azca xeyir iş eləyə bilmir. Oğlunu evləndirib hara ayıracaq? Bizim iş təmiz dayandığından gedib başqa şirkətin işini qapı pəncərəsinə quraşdıranda var. Mən iş bilməzdim ki, mən bir belə fasilə elədim işdə. Yəni, görürsünüz də göz qabandadır. Heç bura nə görə nə vaxtında Afrika tökülür bura. Qış aylarında gördün ki, 10 gündən bilməsən 3 dənə, 4 dənə qapı götürürdüm, 2 dənə, 3 dənə pəncərə orada. Ayda hesablarını gördün 500-600 belə manatlıq iş olurdu. Yəni, sırf şeydə, əl-muzdu belə. Amma indi bir dənə bir hamam fortuşkası zakazı gələn dersən, Allah sənə şükür.
Müharibə olmasaydı, məsəl üçün, mən öz işimi daha da genişləndirərdim. Məsəl üçün, qabaq məsələn 50 dənə taxtanı, indi bu səfər 150 taxta alıb, gətirib yığardım ora. Məsələn, ıstanakumu yeniləşdirərdim, yeni müasir ıstanaklarla işləyərdim. Amma indi heç nəyə əlim gəlmir almağa mənim. Valla belə geçsə, bu sənəti də burada işlətməyəcəm. Valla. Çünki işə qiymət verən yoxdur, taxtaya qiymət verən yoxdur. Uşaqlar məktəbə biri gedir, biri də sentyabrda Allah qoysa gedəcək. Belə işlə onun dərs avadanlığını almaq mümkün deyil. Başqa bir iş, mən işimi dəyişdirəcəm.